Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə çox dadlı, ləzzətli və yumuşaq ev üsulu hazırlanan paşet hazırlayıram. Bizə lazımdır qara ciyər, mən dana ciyərindən istifadə edirəm. Bəzi rus resiplərində toyuq ciyərindən də istifadə edirlər. Hazırladığınız paşetin rəngi seçdiyiniz ciyərdən asılıdır. Əlbəttə, toyuq ciyəri ilə açıq rəngli paşet düşür. Bizə lazımdır 1 kg ciyər, üzündə nazik bir qatı var, bunu çıxardırıq, çünki bu bərklik verir ciyərə, bişdikdə daha da bərkiyir. Bunu yaxşı-yaxşı soyub çıxardırıq. Və ciyərdə olan belə ağ, qalın damarları kəsib çıxardırıq. Və gördüyünüz kimi artıq bütün ciyərin üzünün qabığını, plyonkasını çıxartdım və ağ damarlarını təmizləmişəm. Elə belə iri formada doğranmış ciyərləri soyuq suyun içərisinə atırıq. Ciyərin içi bişsin deyə 15-20 dəqiqə qaynadırıq. Ciyəri çox qaynadan da bərkiyir, ona görə də 20 dəqiqədən artıq qaynatmayın. 1 kg ciyər üçün bizə lazımdır 200 qram kərə yağı, 2-3 ədəd kök, orta böyüklükdə kök lazımdır, 3 ədəd yumurtanın sarısı və 2 ədəd quru soğan lazımdır. Duz istiot zövqə görə. Əgər acılı paşet hazırlamaq istəyirsinizsə, onda acılı soslardan istifadə edə bilərsiniz və yarım çay qaşığı bizə xardal lazımdır. Soğan iri doğranır və yağda qızardırıq. Biraz qovurduqdan sonra kökü də üzərinə əlavə edib ikisini bir yerdə qovururuq. Ciyəri nazik doğrayıb elə həmin tavada biraz qovururuq. Ciyəri qızartdıqda daha da dadlı olur. Və tam soyduqdan sonra ət çəkən maşının ən xırda gözündə çəkirik. Mütləq xırda gözündə çəkmək lazımdır. Hamısını bir yerdə çəkirik. Və mütləq iki dəfə çəkmək lazımdır. Yumurta sarılarını və ciyərlə soğanı, kökü ikinci dəfə ət çəkən maşından keçiririk. Yağı otaq temperaturunda yumşaldırıq. Gördüyünüz kimi krem halına gətirmək lazımdır. Və çəkdiyimiz ciyərin üstünə əlavə edirik. Yaxşı-yaxşı qarışdırırıq. Artıq paşetimiz hazırdır. Əgər mən bunu çörəyin üstünə yaxmaq üçün istifadə eləyəcəyimsə, məsələn, əgər süfrə üçün hazırlamamışam, onu saxlama qablarına yığıram. Belə hazırlanmış paşeti istədiyiniz qədər soyuducuda saxlaya bilərsiniz. Buzdolabında istədiyiniz qədər saxlaya bilərsiniz, bayram qabağı hazırlaya bilərsiniz və yaxud ad günlərindən, müxtəlif məclislərdən bir ay öncə belə hazırlamaq olar. Dadı heç də dəyişmir, daha da dadlı olur. Üzərinə doğranmış qoz fındıq səpirəm və yaxud ədviyyat səpə bilərsiniz və qapağını qoyub striclə yaxşı bükürəm və gördüyünüz kimi çörəyin üzərinə çox yaxşı yaxılır. Mütləq bu reseplə hazırlayın, əminəm evdə uşaqlarınız da çox bəyənəcək və sevə-sevə yiyəcəklər. Və yaxud əgər mən paşeti süfrə üçün, qonaqlıq üçün hazırlayıramsa, onu rulon şəklində bükürəm. Nazik bir qat yayırıq stricin və yaxud adi klokun üzərinə. Üzərinə ərinmiş yağ çəkirik. Əgər çox yağlı xoşlayırsınızsa, o zaman yağı qalın çəkə bilərsiniz. Yox, əgər sevmirsinizsə, elə mənim kimi nazik bir qat çəkirsiniz.
Paşteti rulet formasında bükürük. Əlimizlə hamarlayırıq, forma veririk. Və elə həmin bu klokun arasında bükürük. Və digər birini də eyni qayda ilə hazırlayırıq. Üzərinə qoz fındıq səpirik. Çevirib digər üzünə də səpirik. Və bükürük. Süfrə üçün belə gözəl görünüşlü paştet hazırlaya bilərsiniz. Belə artıq mənim paştetim hazırdır. Hazırlayan hər kəsə nuş olsun, ruziniz bol bərəkətli olsun. Videonu bəyəndinizsə like edin, kanalı izləməyi unutmayın. Sağ olun.